Fərda Amin əslində kimdir? Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Fərda Akif oğlu Hudaverdiyev əsasən Siyəzən rayonunun Qozağaç kəndindən dır. O, 1979-cu ildə 12 avqust tarixində Cəbrayılda dünyaya göz açmışdır. İqtisad universitetində təhsil aldığı dövrdə Şam və Hazırcavablar klubunda çıxış edib Müəllifi və apadıcısı Həsən Əliyev olan Spes televiziyasında yayımlanan Tək səbir verlişinin iştirakçısı olub. Verlişdə olan gülməli monoloq, videoroliklər insanı çox güldürürdü. Bu verlişin rejisoru Fərda idi. Ssenarisini isə Elmədin Cəfərovla birlikdə yazırdılar. Ancaq bu verlişin ömrü uzun olmur. Fərda Tam sərbəst verlişini yaradır və bir neçə il sonra Tam sərbəst solo adlı proqramla ekranlara çıxır. Bu verilişdə qısa müddət davam edir. Bir neçə il sonra Müşfik Şahverdiyev ilə birlikdə 2007-ci ildə Sərbəst FM verilişi işığı görür. Həmin il Müşfik və Fərda Niy filminə çəkilir. 2014-cü ildən Top kimi show verilişinin apardıcısıdır. Interpapa, Ögəy yatağı, Xoxan, Naxox, Niy kimi filmlərdə baş roldadır. Ögəy Ana, Interpapa, Niy filmlərinin ssenarisini yazmışdır aktyor 2010-cu ildə Günel adlı xanımla ailəyatı qurub. Fərda 4 oğul atasıdır. Oğlanları: Amin, Mətin, Raul, Rinat Xudaverdiyev. Fərda Xudaverdiyevin aparıcılığı. Elə-belə Lider TV-də, Vitamin C Lider TV-də, Tək Səbir Space TV-də, Tam Sərbəst ATV-də, Tam Sərbəst Solo ATV, Sənin üçün ATV, Sərbəst FM ATV top kimi şo atave Qeyd edək ki, bir neçə müddət əvvəl aktyor Fərdi Xudayeverdiyevin boşanma mərasisinə olduq xanımı ayrılıq səbəbini açıqlayıb. Həyat yoldaşı Günel Xudayeverdiyeva bu barədə sosial şəbəkədə yazıb. Mən Xudayeverdiyeva Günel Fərdi Xudayeverdiyevin ilk və əsl həyat yoldaşı olmuşam. Amin və mətnini dünyaya gətirən ana mənəm. 9 illik xoşbəxt ailə hayatım var idi. Qayınanam, baldızım, qayınatamla heç bir problemim olmayıb. Lakin bu qadın, Fərdanın 3-cü oğlu Raulun anası dəfələrlə mənim ailəmdə problemlər yaradıb. 9 il kənardan bu ailəni dağıtmaq üçün əlinə gələni edib. O qadın dəfələrlə Fərdanın içki məclislərində olub. Sonda bizim ailəmizin dağılmasının səbəb o dünyaya gətirdiyi uşaqdır. O uşaq biz ailəli olarkən dünyaya gəlib Boşanma prosesi ötən ili noyabrında başlayıb. O uşağın 1 yaşı isə martda olacaq. Bu zamana kimi kənardan izləyirdim, amma dünənki paylaşımlardan sonra susa bilmədim. O uşaq mənim oğlanlarımın qardaşı deyil, o da bilməz. Qeyd edək ki, Günay Xudaverdiyeva nə belə bir açıqlama verməsinin səbəbi Fərdanın Instagramda dünənki paylaşımı olub. Aktyor qeyri-rəsmi nikahdan doğulan oğlunun rəsmini rəsmi həyat yoldaşından dünyaya gələn 2 oğlu ilə birlikdə paylaşaraq mənim aslanlarım yazıb. Fərdi Xudaverdiyevin filmoqrafiyası. İz filmi 2002, Toy filmi 2005, Interpapa filmi 2006, Niyə filmi 2007, Niyə filmi 2 2017, Vərdiş filmi 2006, Öyqəyata filmi 2013, Xoxan filmi 2014, Gecə qonağı filmi 2015. Oğlan evi filmi 2015. Bakı mən səni sevirəm 2015. Naqoq filmi 2016. Serfinaz standup tamaşa 2015. Qardaşlar T seriyalı 2015. Qız qaçıtmə filmi 2017. Pryforce Zəhra 2017. Aşığa gəldik 2015. Yanlış anlama 2017. Niyyət seriyalı 2018. Qardaşlar 2016-2017. Bacanaqlar 2018. Ağ Qız qaçırtma 2 2018 Toydan sonra nağara 2018 Niyyət 4 2019 Komediyxana 2020 5 bətər 2021